Yoldan çıxan avtomobil ağaclığa girdi. Zərbənin gücündən alovlandı. Ağır qəza Mingəçevirdə Heydər Əliyev prospektində baş verib. İdarəetmədən çıxan Mercedes markalı maşın yol kənarındakı bir neçə həmişə yaşıl ağacları qıraraq yaşıllıq zolağına düşüb. Zərbənin gücündən mini maşın alovlanıb. Ağır xəsarət alan 37 yaşlı sürücü Elçin Bayraməliyev ətrafdakıların köməkliyi ilə yanan avtomobildən çıxarılıb və o təcili tibbi yardım maşını ilə xəstəxanaya çatdırılıb. Hadisə yerinə cəlb olunan Fövqəladə Hallar Nazirliyinin yanğın söndürmə briqadası avtomobildə başlayan yanğını söndürə bilib. Xəstəxanaya yerləşdirilən sürücünün vəziyyəti orta ağır qiymətləndirilir. Faktla bağlı araşdırma aparılır.